Yeni Azərbaycan Partiyasının Nizami Rayon Təşkilatı Gənclər Birliyi və Qayğı Sağlam Nəsil Naminə Birliyinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 92-ci il dönümü münasibətilə tədbir keçirildi. Birliyin sədri Sevinc Abdullayeva əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan dövlət sosial uşaq və gənclər siyasətindən danışdı. Heydər Əliyev fondunun sosial sahədə həyata keçirdiyi proqramları diqqətə çatdırdı. Yeni Azərbaycan Partiyası Nizami Rayon Təşkilatının sədri millət vəkili Sədaqət Vəliyeva, Nizami Rayon İcra Hakimiyyəti başçısının müavini Gülnaz İsrafilova və digər çıxış edənlər Azərbaycanın regionun aparıcı dövlətinə çevrilməsinin məhz ümumili lider Heydər Əliyevin uzaqgörən siyasəti sayəsində mümkün olduğunu vurğuladılar. Tədbir şən, rəqs və musiqi nömrələri ilə davam etdi, uşaqlara hədiyyələr təqdim olundu.